icra hakimiyyətinin qəbuluna getmək istəyəndə dedi ki, olmaz. Mənə deyirlər, çıx Kanal 13-dən bizi təriflə. Mən nəyi tərifləyim? 40 min pul verirsən, ev ala bilmişəm ona. Kanalımıza müraciət edən Yelena İbadova bildirir ki, o bir müddət öncə kanalımız vasitəsilə problemi ilə bağlı müraciət edib və sonra məsələ ilə bağlı Yasamal rayon icra hakimiyyəti maraqlanıb. Lakin şikayətçi deyir ki, icra hakimiyyətindən ona evi sat, biz sizə o pula ev taparıq deyilsə də sonradan vədlərə əməl edilməyib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işidir. Sizin kanala minnətdaram. Prezidentimizə minnətdaram. Çox sağ olun. Sizin kanala çıxandan sonra mənə dedilər ki, icra hakimiyyəti, Yasamal rayon icra hakimiyyəti sizi qəbul edəcək. Elşad müəllim. Mən getdim ora, getdim gördüm ki, Elşad müəllimdir, Həqan müəllim və Sərxan müəllim, Yelena müəllimə. Gedək deyir, alqı satqı eləyək, biz sizə deyir, o pula deyir, jeklərə də tapşırmışıq, ev tapıb verəcəyik, söz veririk. Ancaq alqı satqı eləyək, biz evi də tapıb verəcəyik. Buna baxmayaraq, alqı satqıdan sonra mənə nə ev, nə tapram, heç bir şey tapa bilmədik. Evzat tapılmadı. Avqustun 1-i mən icra hakimiyyətinin qəbuluna getmək istəyəndə dedi ki, olmaz. Nəyə görə olmaz, mən bilmədim. Mən sizdən, mənə deyirlər, çıx icra edib, Kanal 13-dən bizi təriflə. Mən nəyi tərifləyim? 40 min pul verirsən, ev ala bilmişəm ona. Mənə pul lazımdır. Mən sizə dedim, sındırılmış evin boyda, o boyda ev uşağın evini verin. Ancaq mən əldə eləyə bilmədim bunu. Çox sağ olun, minnətdaram. Yasamal rayonu icra hakimiyyəti, yəqin bu boynundan atır. Yəqin bu barədə icra da prezidentimizin xəbəri yoxdur. Allah prezidentimizi qorusa. Yəqin ki, uşağın evini tapıb verəcəklər.